Alnım abi. Ata. Ben bir tane aramdan kaydım da ikinci oturmaya istiyordum. Ne oldu mu? Çağ karşılığı şırıldı.
zı cincintini sanmıştı. Sen başlığını sürdü. Gələn möhkəm basmadı. Mən gələn möhkəm basanda əllərim köməyə düşürəm. Basın, Mən öz balasını axtarmışdı. Gedir-gedir qarşımızına bir kirpi çıxır. Kirpi, balamı görməmişsən, yox, görməmişsən. Doşan, balamı görməmişsən, yox, görməmişsən. Sincap, balamı görməmişsən, yox, görməmişsən. Odur, odur, o deyil, yuxarıda bizim balımızı yiyir.